funksiyasını və 2 nöqtədən keçir b minus k fərqini istəyir. Düz xəttdə 2 nöqtədən keçən düz xəttin tənliyi belədir. Y minus y1 bölünsün y2 minus y1 bərabərdir. X minus x1 bölünsün x2 minus x1. Baxın, bu nöqtələrdə bu x1'dir, bu da y1'dir. Burada x2'dir, bu da y2'dir. Gətirib yerinə qoyaq, yazaq. Y minus y1'imiz nədir? 2. Y minus 2 bölünsün y2, yəni 7 minus 2 bərabərdir. X minus x1'imiz nədir? 1. X minus 1 bölünsün x2 nədir? Mənfi 9 çıxılsın 1. İndi çarpaz vuraq. Bölür y minus 2 bölünsün 5 bərabərdir. X minus 1 bölünsün mənfi 10. Mənfi 10'dan 5 ixtisar gedir, mənfi 2 qalır. Çarpaz vursaq mənfi 2y üstə gəl 4 bərabərdir x minus 1. İndi düz xəttin tənliyi şəklinə gətirək. Mənfi 2y bərabərdir x minus 5 eləyəcək. Yəni x-larla ədədlər bir tərəfə keçir, y bir tərəfdə. İndi y-in əmsalına bölək. Y-in əmsalı mənfi 2'dir. Hər tərəfi mənfi 2'yə bölək. Onda olacaq y bərabərdir mənfi 2'də 1x üstə gəlinsin 5 bölünsün 2. Burada k və b-ni istəyir də, fərqini istəyir, b ilə k-nı. Deməli, k bərabərdir mənfi 2'də 1, b bərabərdir 2'də 5. Eləyəcək b minus k bərabərdir 2'də 5 çıxılsın mənfi 2'də 1. O da eləyəcək 2'də 6 bərabərdir 3. Cavab 3 olacaq.